PKK terror təşkilatının Suriye kanadı GPG'nin liderlerinden biri İlham Əhmədin başçılıq etdiyi nümayəndə heyəti Rusiyaya gedib. Telegraf.com xəbər verir ki, İlham Əhmədlə Xalqın İradəsi Partiyasının sədri Qədri Cəmil paytaxt Moskvada anlaşma imzalayıb. Razlaşma haqda açıqlama verən Qədri Cəmil bunun Suriya məsələsinin həlli ilə bağlı olduğunu söyləyib. Stat. Bu Suriya məsələsinin həlli üçün yeni bir addımdır. Nümayəndə heyəti anlaşmanı imzaladıqdan sonra Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla görüşüb. Görüşdə Suriya böhranının həlli və bu yöndə Cenevrada aparılan danışıqlar müzakirə edilib. Türk mediası Moskvadakı bu müzakirələri Türkiyə əleyhinə həmlə kimi qəbul edildiyini yazıb.